Bu ilin iyul ayının 5-də Aybəniz Kazımova öz qaynının evində qətlə yetirilmişdi. Bununla bağlı elə operativ hissə verilişində də məlumat vermişdik. Bu gün isə mərhumun öz yaxınları hadisənin təfərrüatları barədə bizə geniş məlumat verəcəklər. Biz isə mərhumun yaşadığı ünvandayıq, Abşeron rayonu Mehdabad qəsəbəsində. Gənclər şəhərci Bina 8 ünvanına yollandıq, hansı ki bu ünvanda mərhum Aybəniz Kazımova yaşayırdı öz ailəsi ilə. Onun ailə üzvləri, qohumları ilə həm söhbət olduq. Bizə hadisənin təfərrüatları barədə danışdılar. Dedilər ki, hadisə baş verən günün günortadan sonra təxminən saat 5 radələrində Aybəniz Kazımovanın qaynı Fərhad onlara gəlib. Deyib ki, bacısının iki qızı, onlardan birinin qaynanası və 5 uşağı onlara gələcək. Sən də onlarla bizə gəl. Axşam evdə yemək pişirəcəyik. Yoldaşım Tərlan səni mütləq gözləyəcək. Bir saatdan sonra mərhumun baldızı qızlar gəlib. Aybənizi də götürüb Fərhadgilə gediblər. Bu gediş Aybənizin son gedişi olur. Ailə üzvləri hadisədən axşam saat 11 radələrində xəbər tutublar. Getdik orası məhləyə, içəriyə girəndə, məhlədən içəri girəndə soruşdum nə olub, nədir. Dedilər kimsən, polislər, çoxlu polislər var idi qapıda, heç kim icazə vermədi içəriyə girməyə. Soruşduq ki, nə olub, nədir, dedi kimsən, dedim ki, neymişsən kiməm, bəs nə olub burada, dedi ki, bəs qayın qardaş arvadını 9 bıçaq vurub də başından kəsib. Ondan sonra üzrə bildim ki, mənim anamdır. Ailə deyir ki, Aybəniz onların sirrini bilirdi. Hansı ki, o sirri özündən başqa bir kimsəyə demədi. Ölməmişdən əvvəl də həmin sirr mənimlə məzara qədər gedəcək deyib. İndi də mərhumun ailəsi o sirrin nə olduğunu bilmir. Bundan başqa keçmişdən qalan bəzi ailə daxili söhbətlər də Aybənizi son mənzilə doğru aparır. Bizi zülümlə, əziyyətlə böyüdün. Mənim anam Fərhad xəstə idi deyə gedirdi, deyirdi ki, böyük qaynımdır, yoldaşımın qardaşıdır, küskün getməsin, ölümütün dünyasıdır. O, ona görə onun evinə getdi. Mərhumun həyat yoldaşı deyir ki, Fərhadla aralarında indiyə qədər heç bir problem yaşamayıb. Fərhad ailədə 9 qardaşdan ən böyük olub. Bir həftə ondan qabaq ağzından qan gəlirdi onun. Mən çıxdım onlara, ondan qabaq çıxdım onlara, dedim ki, xarətin. Malicənə nə pul lazım olsa, mən özüm verəyim də, malicənə ilə, yaxşı olur, yaxşı olur. Da aramızda bu söhbət olar, bir şey olar, deyən ki, belə, belə ya da o, elə söhbət olmur. Ailə dəhşətli iddialar da səsləndirib. Onların sözlərinə görə Fərhad xəstə idi. 23 ildir ki, şəkər və vərəm xəstəliyindən əziyyət çəkirdi. Həkimlər onun ömrünə az müddət qaldığını da deyiblər. Suyu belə güclə içə bildiyini iddia edən Allahverdiyevlər ailəsi, Fərhadın təkcə Aybənizi 9 bıçaq zərbəsi ilə öldürməsi və daha sonra da başını kəsməsinə inanırlar. Onu dəqiq bilirəm ki, onu öldürməyib. Onun arvadı onu öldürüb, onun arvadı ona göstəriş verib öldürüb Tərlan. Yoldaşı ilə planlaşdırıblar. Ona görə ki, bir iki nəfər qalsın orada, da o birilər də tutsun aşağı, bunu vurun. Saad əvəzi ilə, saad işləyə, saad əvəzi ilə, saadın qədaşını dəyiş, orada da vurun. Özə deyib, uy öldüm, girəndə içəri. Tərlan, sən girmisən içəri, bu acizin də, Aybənizdən səsini işitmisən. Niyə Aybənizə sarı getməmişsən? Qaçmışsan orada. Aybənizdən geriyə iki övlad qalır, bacı və qardaş. Ona görə də mən onu silmişdim. Silmişdim, heç gedib görüşmürdüm. Toyda, bayramda, üzvəlcəyəndə görüşmürdüm, qaçırdım. Atam mənə deyirdi ki, bəs mənim böyük qardaşımdır. Get görüş, hörməkçi deyiləmə. Atama görə gedib görüşürdüm, yoxsa mən onu heç belə deyim, saymadım. Hazırda işi Abşeron rayon prokurorluğu araşdırır. Fərhad öldüyündən isə məsuliyyətə cəlb olunan yoxdur. Xatırladım ki, hadisə bu il iyul ayının 5-də Mehdabad qəsəbəsində baş verib. 62 yaşlı Fərhad Abdullayev 50 yaşlı qardaşının həyat yoldaşı Aybəniz Kazımovanı qətlə yetirib. Hadisədən sonra Fərhad özünə də bıçaq zərbəsi vuraraq intihar edib. Son sözü isə istintaqın nəticəsi deyəcək.